Xatirələrdən danışırdıq ki, bir yarışmada uzun müddət bərabər olduq. Mən Nərgiz xanımı o zaman daha yaxından tanıdım. Sən xatırlayırsan da yəqin ki. Əlbəttə tanıdım. Böyük səhnədə bir ləhəmdə. İşin səbəbkarı özüm olduğuna görə. Hə. Yəni xatırlayıram. Üzr istəyirəm böyüklərdən. Diliş hələ olmamışdı. Telekanaldan təklif gəldi ki, bəs Günay Ukraynada qalmalısan bir müddət böyük səhnəni aparacaqsan. Ay mən neyim, necə eləyim, zaur mən gedimmi, getməyimmi? Dedi get, amma mama ilə cəzə verdin də, ananla get. Mama da orada idi, Nərgiz xanım tanıyır. Bir yerdə getdi və orada Nərgiz xanımı mən 2 ay ərzində daha yaxından tanıdım. Məni necə qoruyurdum, inanmazsız. Çünki dekorasiya çox mürəkkəb idi, pilləkənlər filan. Ona görə dedim ki, uzun paltarda filan da. İlişir də ayağımı hər də. Bir yeni təbrikiniz, çox sağ olun. O 2 aya görə sizə təşəkkür edirəm. Deyisimizi qoruyurdum. Məni ilk dəfədə böyük səhnədə elan eləyən çox şansım var, bəxtim gətirib mənim əlbəttə ki. Məni ilk dəfə Nərgiz xanım böyük səhnədə elan eləyib. Mənim üçün də böyük şərəfdir. Sağ olun. İlk mahnı, ilk laureatı sizə təqdim edirəm. Çıxış edir gözəl qızımız Zülfiyyə Xanbabayeva. Bu kadar yaşamam olmuyor. Bu deməli Bakı Payızı mahnı müsabiqəsinin rejissoru Sevinç Kərimova idi. Onda axı titullar yox idi. İlk dəfə çıxırdılar böyük səhniyə. Və o dedi, hələyə də bir elan düşünmüşdük, bir təqdimat düşünmüşdük. Ay, Zülfiyyə necə təqdim eləyək, Zülfiyyə necə təqdim eləyək? Dedi, deyilə ki, gözəl qızımız Zülfiyyə Xanbabayeva. İnanın ki, Zəhur Günay, 30 il keçib, mən bugün də onu elan eləyəndə səhnədə. Təbii ki, Respublikamızın xalq artisti deyirəm, gözəl sənətkarımız və mütləq əlavəsini də edirəm ki, gözəl qızımız Zülfiyyə Xanbabayeva. Belə yadigar qalmış. Kukla qız, kukla. Kukla, kukla. Sabir müəllimlə o gün bir videonuz gəlmişdi. Yenilinizi bir daha təbrik edirik. Sizə can sağlığı, qəlbinizcə səadət arzuluyuruq. Yeniliniz mübarək yoldaşlar. С Новым годом, товарищи! Товарищи!